Мне очень тяжело говорить сейчас то, что сегодня произошло. Сегодня погиб Кирилл Стремоусов. Херсон vilayətinin Rusiya tərəfindən təyin edilən rəhbərinin müavini Kirill Stremousov avtomobil qəzasına düşərək ölüb. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Hersonun işğalçılar tərəfindən təyin edilən rəhbəri Vladimir Saldo özünün Telegram kanalında məlumatı təsdiqləyib. O bildirib ki, hadisə bugün vilayət ərazisində baş verib. Друзья, едем на Киев. Ярик, блядь! Ярик! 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 Ярик!